2010-2011 tədris ilində abituriyentlər ixtisas seçiminə buraxılmaq üçün minimum 250-300 bal toplamalı idi. 2013-2014-cü ildə isə bu rəqəm 150-250-yə qədər indi və son 4 ildir ki, tələb olunan minimum bal 200-dür. Mikroskop Media bu dəyişikliyin səbəbini tapmağa çalışıb. Azərbaycanda 11 illik orta təhsili başa vuran şagirdlər ali məktəbə qəbul olmaq üçün imtihan verir və bu imtihanın nəticələrinə əsasən növbəti mərhələyə, ixtisas seçiminə buraxılır. İxtisas seçimində iştirak etmək üçün abituriyentlərin toplamalı olduğu minimum bal var və bu, demək olar ki, hər il dəyişir. Son 10 ildə isə bu rəqəm əsasən aşağı düşüb. Abituriyentlərin toplamalı olduğu minimum bal niyə azalıb? Təhsil Nazirliyi, Dövlət İmtihan Mərkəzi və ekspertlər bunu nə ilə izah edir? Bu da onun göstəricisidir ki, təbii ki, təhsildə geriləmə vardır. Kadr yenilənməsi tam şəkildə başa çatsaydı, müəllimlərin biliklərin qiymətləndirilməsinin diaqnostikası aparıldı. Diagnostikada 2 alan da indi dərs deyir elə, 5 alan da dərs deyir. Bax, zülüm bu zülümdür. Bu da hökumətin marağındadır. Çünki hökumət neyinir? Savadsız müəllimə daha yaxşı təsir edə bilir ki, deyirsən, bülletini yerginən pencəyin altına apar orada saxta bülletini əqat. Siyasi məqsədlərsini istifadə edir həmin müəllimdən. Ona görə də azad eləmir o müəllimləri. Əgər o müəllimləri çıxarsalar, təbii ki, yeni müəllimlər gələr və müəllimlər üçün də stimul yaranır. Müəllim doğrudan da başa düşər ki, mənə ehtiyac vardır. Onsuz da repetitor müəllimlərə ehtiyac vardır. Yəni, o qapı arxasında da olsa, ondan sonra kənarda da olsa, repetitor müəllimlər öz, deməli, əməyini sərf edirlər. Öz biliyini satırlar və onun müqabilində, mən deməzdim, müqabilində çox-çox o bilikdən az miqdardır, əmək haqqı alırlar. Amma bunu da hətta bəzən hökumətin gözü götürmək istəmir, ara bir söz-söhbət gəlir ki, onları vergiyə cəlb eləmək istəyirlər. Ekspert deyir ki, minimum balla bağlı göstəricinin dəyişməyində kurikulum sisteminə keçidin də rolu var. O hesab edir ki, abituriyentlər hələ buna öyrəşməyib. Bəs kurikulum sistemi nədir və bu abituriyentlərin topladığı bala necə təsir edir? Kurikulum şagirdlə müəllimin dialoqunu tələb edir. Həmişə biz müəllimin monoloqunu eşitmişik də düzdür. Çıxır, deyir, deyir, deyir. Sonra da çıxır, gedir, şagirdlə onları çalışır. Həmin sözləri əzbərləsin. Amma kurikulum təhsil sistemi tələb edir ki, müəllim auditoriyaya girən kimi şagirdlərlə diskusiya başlayır, sual verir, cavab alır, şagirdlərin ağır suallara cavab vermək məcburiyyətində qalır. Onlarla tam bərabər hüquqlu şəkildə geniş debat aparır. Bax, bütün bunlar kurikulum sisteminin təsiridir. Bu da nə deməkdir özlüyündə? Bu da özlüyündə azadlıq deməkdir də. Amma təəssüf ki, hələ də bizim ölkədə obyektiv səbəblər üzündən kurikulum təhsil sistemin tam şəkildə həyata keçirmək mümkün deyil. Əgər bu gün də müəllim əlində çubuq auditoriyaya daxil olursa, təbii ki, kurikulum təhsil sistemindən danışmağa dəyməz. Amma onu da yaddan çıxarmaq olmaz ki, bu təhsil sisteminin yaxşıca əlamətləri və doğrudan dürüst bizə lazım olan cəhətləri vardır. Dövlət İmtihan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə deyir ki, 2018-ci ildən etibarən qəbul qaydaları dəyişdirilib. Abituriyentlər maksimum 700 balı təkcə qəbul imtihanında yox, buraxılış imtihanı ilə birgə toplamalıdırlar. Yəni, buraxılış imtihanında topladıqları maksimum 300 bal və qəbul imtihanındakı maksimum 400 bal üst-üstə gəlinir və bu nəticəyə əsasən onlar ixtisas seçiminə buraxılır. Hər iki mərhələdən birlikdə abituriyentlər minimum 200 bal toplamalıdır. Amma burada bir şərt də var ki, bu mərhələlərdən birində 100-dən az bal toplayan şəxs kəsilmiş sayılır. Bəs Təhsil Nazirliyi abituriyentlərin illik göstəricilərinin monitorinqini aparırmı və ümumiyyətlə bu göstəricilər Nazirliyi nə qədər qane edir? Vəziyyəti daha yaxşıya doğru dəyişmək üçün hansı addımlar atmağı planlaşdırır? Təhsil Nazirliyinin mətbuat xidməti ilə dəfələrlə əlaqə saxlasaq da, suallarımızın heç birinə cavab ala bilmədik. Ekspert Novatəli Qulamoğlu isə hesab edir ki, problemlərdən çıxış üçün yalnız bir yol var. Sistem dəyişməlidir. Hökumət özünü tərbiyə eləsin, islahat aparsın. İllərdir deyir ki, islahat aparsın. İslahat aparsın, amma biz görmürük. Nə təhsildə görürük bunu, nə səhiyyədə görürük, nə də digər sahələrdə görürük. Sadəcə görüntüdür hələ ki. Əgər islahat aparsa, təhsil sistemində də islahat aparır. Yəni, siyasi islahat olmadan təhsil sistemində islahat aparmaq mümkün deyil. İslahat aparılsa, təbii ki, təhsil sistemində də islahatlar gedəcək.
Və o savadsız müəllimlər avtomatik olaraq oyundan kənarda qalacaq. Onda bəli, hər bir məktəbdə o məktəbin göstərdiyi nailiyyətə görə o məktəb uğrunda mübarizə başlayacaq ölüm-dirim savaşı. Yəni, hər bir valideyn, şagird çalışacaq ki, yaxşı göstəricisi olan məktəbə gedib uşağını qoysun. Onda təbii ki, təhsilin inkişafı başlayacaq.